aparmaq olmur göra. Fəhlə də bəs deyilmi bu millətin övladı? Nə qədər əlin açıb, gözləyəcək imdadı. Qaçaq düşüb, xəbər yox, neçə-neçə illidən. Fərli qərar görmədi bu məclisi millidən. Bir çubuğun olursa, iki ucu ağardar. Çox uzlu qanunları oxuyan qalır çaşbaş. Bir qanunda bircə hə ya da qəti yox olar. Bizim qanunları ilə ancaq məmur toxular. 130 manat verir imkansız binəvaya, 10.000 manat deputat soğurmaq üçün havaya. Bu torpaqda nə çatmır, hər imkan ola ola. Yaşlı, cavan işsizi səpələnib yollara. Bilmirəm bu sərvəti yığanlar yığır hara. Axı gedəndə heç nə, aparmaq olmur görək.